Mən rəqiblərin dərisini soymuşam, sən elə bilmə meyxanadan doymuşam. Heyf bu gün zibili evdə qoymuşam. İtəliyəsən çatdağa 3-4 dəfə. İtəliyəsən çatdağa. Ökəliyə neyniyəcəydi kərtəngələ. Diyanın ələ indi qopur zəlzələ. Bu qədə yığırsız gözümüzdən gələ. Qretəli yunduşdağa 3-4 dəfə. Qretəli yunduşdağa 3-4 dəfə. Şüvən deyin gələ yasız mızmızı. Yetişməyib sabrabadın qarpızı. Mənə tanış gəlir bu köp oğlum qızı. Gəlib durum verməğa 3-4 dəfə. Gəlib durum verməğa 3-4 dəfə. Adı Qəzəlxandı bunlar kimdi ki? Adı Qəzəlxandı bunlar kimdi ki? Prosto insandı bunlar kimdi ki? Reşat Orxandı bunlar kimdi ki? Kəndə gəlib əliyağa 3-4 dəfə. Çıxıb düşürsən dağa 3-4 dəfə. Çıxıb düşürsən dağa 3-4 dəfə. Mən heyran olmuşam gülün qoxusuna. Sənətdə meydan oxumuş soxsuna. Gecə uşağın xoxan girmi yoxsuna. Getirmişəm çıldara 3-4-dən indi gəlmişəm hala. Şir gərəkdi hücum eləsün saqqala. Lişni maçdağa tapşırıb qartala. Sox qara qaş qaldağa 3-4 dəfə. Sox qara qaş qaldağa 3-4 dəfə. Elə bilmə günə qozalmışam ki, məclisi meydanda uzalmışam ki. Bağda səni elə günə salmışam ki. Bağda səni elə günə salmışam ki. Çağırmışam böyüyağa 3-4 dəfə. Çağırmışam böyüyağa. Belə qazlara çox rast gəlib, ağzı kəndazlara çox rast gəlib. Bu quş da quşbazlara çox rast gəlib. Qənəti keçib sancağa 3-4 dəfə. Oynağa 3-4 dəfə. Valla Vüqar. Qafiyə başlayan Vüqar deyir ki, bunu 15 elə. 4-5 dəfə dedim. 15-i Allah xeyir. Təkrarlar da o 3-4 dəfə zibillərdir. 3-4 dəfə. 3-4 dəfə olmalıydı. Söz deyəndə olmamışam ağcı yəkir. Nasıl şair axı Vüqar